Salam, hər birinizi salamlayıram, dəyərli izləyicilərim. Bu gün sizin Şəhər rayonumuza gəsib, belə bir iki mütəfəlliq evlər tanıdacağam. Evimiz Masazırda çox gözəl bir yerdə. Məktəbə çox yaxın bir məsafədə. 50 metr məktəb sə məsafədə iki mərtəbəli belə bir ev nisbətə çıxarılıb. Evimiz Masazırda ikinci Araz Market deyilən supermarket arxasında. Çox yaxın bir məsafədə belə bir yerdə yerləşir. Evimiz 2 mərtəbədən, 4 otaqdan ibarətdir. Otaqları çox geniş, çox səliqəli, yüksək zövqlə təmir olunmuş otaqlardır. Deməli, dəyərli izləyicilər, evimiz 2 sotda tikilib. Evimizin hər bir şəraiti qurulub. Bütün kommunal xeyrşlar, bütün kommunal xidmətlər hər biri ayrı-ayrılıqda çəkilib. 24 saat fasiləsiz su, qaz, işıq, gördünüz kimi. Suyumuz 24 saat fasiləsizdir. Evimizin həyətinə rahatlıqla mən deyirəm bir 3-4 maşın yerləşər. Gördünüz bu iki mərtəbəli ev ətraflı çəkirəm. Baxın, çatışdır çıxarılıb. Dəyərliz izləyicilər yeni gündən şükürlər olsun. Abunəçilərimizin sayı artır. Videomuzu izlədiyinizə görə sizə bəri başdan öz təşəkkürümü çatdırıram. Mən də sizin üçün belə gözəl evləri çəkməyi özümə borc bilirəm. Baxın, deməli daxil oluruq evimizin. İc peləkəndən qalxırıq. Evimizin börünü belə bir yer buraxılıb havalandırmaq üçün. Və daxil olaq bu gözəl evimizə. Deməli, evimizə daxil olarkən belə bir qarşınıza gözəl bir pilləkənin hissəsi. Gördüyünüz kimi belə bir balaca bir pəncərəsi, giriş qapısından daxil olarkən böyük belə bir koridor və salonu tamamilə çox səliqəli, isti pılma. Evimizin birinci mərtəbəsində bir salon, böyük koridor, belə bir böyük mətbəxi və bir qonaq otağı yerləşir. Mətbəximiz də olduqca böyükdür, çox genişdir. Səcilan məhsalla baxın. Və qiymətli pəncərlərdən qoyulub ev üçün. Pənceramız yenə birinci mərtəbədən. Açarsan, öz həyətinə baxır. Və keçək digər qonaq otağına. Qonaq otağımızda belə gördünüz kimi çox geniş, işıqlı, zövqlü, çox qiymətli divar kağızlarından istifadə olunub. Axım də bizdəizlər. Ətraflı çəkirəm. Gördüyünüz qapı da həmçinin qiymətli qapıdır. Ağrığından hiss olunur ki, çox qiymətli qapıdır. Ətraflı çəkim. Belə bir evi, belə bir evi demək olar ki, Əljazirməyə heç bir ehtiyacı yoxdur. Kim alarsa ona Allah qismət eləsin. Sadəcə olaraq gəlsin, yerləşsin, yığışsın və rahatlıqla yaşasın. Deməli, dəyərli izləyicilər, qalxırıq evimizin ikinci mərtəbəsinə. Evimizin ikinci mərtəbəsindən qalxarkən belə bir yerdə fikirləşiblər məsəl üçün bu yerdə divçək külü qoymaq olar ya nəsə suvenir qoymaq olar. Hər biri ayrı-ayrı ayrılıqda incəliklərlə fikirləşib, evliyens tərəfindən və peşəkar ustalar tərəfindən və ikinci mərtəbəyə qalxarkən belə bir ləkəndən çıxanda belə bir boşluq koridor hissəsi, pəncərə və solda belə bir balkona çıxış hissəsi. Birinci balkona çıxaq sizə. Balkondan həyətimizi yenə çəkim. Balkondan həyəti bir daha çəkirəm. Evimiz çox keyfiyyətli. Qoşa daşla, monolit betonla birinci mərtəbə, ikinci mərtəbə arası monolit betonla təmir olunub, tikilib. İkinci mərtəbədə bizim bir sanuzelimiz, hamam otağımız belə bir ş gözəl hamam otağı və üç yataq otağımız var. Gördüyünüz kimi bütün Hər şeyi göz qaydasında səliqəli şəkildə fikirləşib qurulub. Bu da yəqin ki duş kabinə yeridir. Keçək otaqlarımızda. Dəyərli izləyicilər, deməli ə, sağ tərəfdə belə bir yataq otağımız var. Yataq otağımızın pəncərəsi yenə bayaq dediyim kimi qiymətli pəncərlərdən, çox keyfətli materialdan sıva dolğunmuş pəncərədir. Pəncərə açılır balkona və evin ön hissəsinə. Otaqda yataq otağında ayrı-ayrılıqlar, məsələn, televizor üçün yerdə qoyulub, rozetkalardır qoyulub, toxu seçilib, antena yeri çəkilib, hər bir şey ayrı-ayrıca ayrı, incəliklərlə nəzərə alınır. Keçək digər yataq otağına. Bu yataq otağımızda həmçinin başqa bir rəng çalarda açıq mavi, çox açıq mavi tonunda sakit bir rəngdə divar kağzından istifadə olunub. Bu da geniş, həmçinin giriş pəncərəsi və arxa həyətə baxır. Arxa həyət hissəsi önü bağlı deyil, pəncərə önü bağlı deyil və y1 də belə bir mən tap qotamız var. 3 çətən qotamız. Dəyərli izləcilər. Evin hər tərəfli çəkdim, sizə göstərdim. Çox sağ olun ki, videomuzu izləyirsiniz. Dər başdan videonu izlədiyiniz üçünsə çox-çox ayrı-ayrıqda hər birinizə təşəkkürümü bildirirəm. Şükürlər olsun. Sizin sayənizdə günü-gündən abunəçi sayımız artır, videolarımız daha çox izlənir. Biz də çalışırıq özümüzü doğrulduq. Sizə yeni-yeni videolar təqdim edək, evlər təqdim edək. Kanalımıza abunə olmağı unutmayın. Bildirimləri açıq tutun. Hər bir videodan xəbərdar olasınız. Videonu bəyənin. Keçək evimizin Əsas məsələ qiymət məsələsidir. Evimizin qiyməti bu gün deməli evimizin qiyməti 90 min AZN təşkil edir. Bir də xatırladıram. İzləyənlərimiz çox vaxt deməli videonu axıra kimi izləmədiyi üçün qiymətdən xəbəri olmur. Yarsına kimi baxırlar və qiymət soruşurlar ki, bunun qiyməti xanım. Bir daha deyirəm, qiymətimiz Bugün üçün 90 min manat dəyilir sahib tərəfindən və real alıcıya sahib tərəfindən endirilib təklif olunur. Videonu axıra kimi izlədiyinizə görə sizə təşəkkür edirəm. Çox sağ olun. Allah mənda. Gələn görüşlərimizdə.